0-0'da Qoşaqala qapısından, Qoşaqala qapısından pulsuz avtobusla gedə bilərsiniz. Who wants to go to the castle state reservation? A few minutes later, the bus will go without fee at 2 o'clock from the Qoşaqala doors. Təşəkkürlər və növbəti rəqsi, növbəti rəqs qrupunu təqdim etmək istəyərdik böyük məmnuniyyətlə. Er rəqs qrupu, alqışlarınızla. Too girl, I'm ready with the funny. Too girl, I'm ready with the funny. But if you run funny, but if you don't funny, tag.